Gördüğünüz kimi partalarını hamısı yuxarıdan töküb qırıq-qırıq eləyiblər. Bax, partalarımızı. Mətən partalardır. Oradakı partalar eməkxanalarda ki, eməkxanada tökülübdür. Onlar yararsız idi, amma bunlar yaralıdır. Bax, yuxarıdan hamısını töküb partaları qırıq-qırıq eləyiblər. Baxın. Mətən partaları qırıq-qırıq olub. Şkaf, parta, əllərinə keçir, hamısını töküb qırıblar. Bu da məktəbin durbaları. Durbaları da aparmaq istəyirlər lapetlə. Qaynım bilib, yoldaşım xəbər verən kimi qabağını alıblar. Tökdüklər məktəbin qabağına. Görsün, şkaba kimi qırılıb, hamısı yerlə birdir. Bu da təmir olub, yerinə gedəcək. Məlumdur. Söndür. Bax, buranı da təmizləməkdən ötəri, bu opşu buralar təmizləməkdən ötəri 5 mal pul yığılır ki, lapedə verək ki, fəhliyə buranı təmizləsin. O da məktəbin texniki işçilərin üstündədir. Bax, belə günə qoyub şirkət buraları. Hər içəridə girməmişəm deyə qoymurlar. Tam təmir olunmuyub. Ayaq yolda cəmaət gəldi, yığıldı. Sözlərini dedilər, yenər ki, içəridə ayaq yolu dedilər, mümkün deyil. Uşaq, körpə uşaq ayaq yoluna getməkdir. Buradan çıxıb, bax, məktəbin arxasını keçməlidir ki, oraya ayaq yoluna geçsin. Bu da məktəbin içindəki artisanlardır. Hər yer tayandı, görürsünüz. Bir dənə rişotka yoxdur ki, baxasın məktəbə kim girir, məktəbə kim çıxır.